ATƏT-in Minsk qrupunun həmsədrləri Azərbaycanın və Ermənistanın xarici işlər nazirliklərinin rəhbərlərinin görüşü ilə bağlı bəyanat yayıblar. Bəyanatda bildirilir ki, həmsədrlər BMT Baş Assambleyasının iclasında ayrı-ayrılıqda və birgə Azərbaycanın xarici işlər naziri Elmar Məmmədyarov və Ermənistanın xarici işlər naziri Zöhrab Bunatsakanya görüşüblər. Onlar hər iki nazirə münaqişənin humanitar və təhlükəsiz aspektləri üzrə bu yaxınlarda Parisdə və Cenevrədə keçirilən məsləhətləşmələr də daxil olmaqla iyunda Vaşinqtondakı birgə görüşdən sonra fəaliyyətləri haqqında məlumat veriblər. Həmçinin bu yaxında baş verən ölüm hadisəsi ilə bağlı isə dərin təəssüf hissi ifadə ediblər. Həmsədrlər və nazirlər gərginliyi azaltmaq, sülh və əsaslı danışıqlar üçün əlverişli şəraiti qorumaq məqsədi ilə əlavə tədbirlərin müzakirəsini davam ediblər. Həmsədrlərin bu yaxında regiona növbəti səfərləri planlaşdırılır.